Stand-up Baku'nun bu heftesinde. 2 ilde hamamlar açılmamıştı. Üstümde garibe bir tane ağırlık var idi. Yani böyle, elə bilirdim ki stresdendir ha. Getdim hamama girdim, kiselendim, gördüm stresden dönmüş, çiçten inmiş. Sizi çok farklı bir gece gözlüyor. Benim ad günüm olanda atama yaxınlaşıb dedim ki, bəs ata, mənə hədiyə verəcəksən. Mən sənə həyat bağışladım. Deyirəm, ata, bəs keçən il verdin də bu hədiyəni. Deyir, nə olsun? Hələ də istifadə edirsən. Yumorun dəyişilməz ünvanında. Saniyə görə. Deməli, səməndər quş olub, bunun bağları qanad açıb uçanda, bu sevindiyindən dimdiyini caynağına vurub, alovlanıb yanıb. Yəni, bu quş həm də özün yandıran quşdur. 20 fevral 23.15-də Xəzərdə.